Şəmin müəllim, gəlin söhbət eləyək. İsa Muğanla biz niyə sevirik? Əvvəlcə bunu soruşaq ki, onun hansı xüsusiyyətinə görə biz onu sevirik? Misal üçün, biz kiməsə onun əsərlərini tövsiyə etsək, niyə məhz onu tövsiyə etməliyik? Nəyi vurğulamalıyıq tövsiyə edərkən? Deməli, bir daha təşəkkür ona görə edirəm ki, bugün böyük üstadımızın 95 illik yubileyidir, 12 il onun doğum günüdür və bu baxımdan ümumiyyətlə yad eləmək çox önəmlidir ki, və bunu siz başlattınız və bir neçə verilişlərdə, ümumiyyətlə tədbirlərdə yavaş-yavaş yəni bu ili ona həsr eləyə bilərik. Sən o andan niyə sevməliyik? Biraz mənə görə pafoslu deyil, amma işlərinə görə pafoslu gələ bilər. Mən deyirəm ki, bir insan Muğanlanı oxumağı ilə, yaradıcılığı ilə Azərbaycan ədəbiyyatını oxumuş hesab olunursa. Əslində bunu Viktor Hugo ilə bağlı deyirlər ki, bir Viktor Hugo-nu oxusan, dünya ədəbiyyatını tanış olmuş olursan. Mən iki gündür Viktor Hugo-nun adını eşidirəm. bu nə səbir işarədir. İki gün daha bağlı Viktor Hugo-nun adını eşidirəm. İndi insan Muğanlı yaradıcılığı ilə tanış olub, onu elə ideal əsərini, bax burada elə götürmüşüm, ideal əsərini oxumaq, ümumiyyətlə, Azərbaycan ədəbiyyatına tanış olmaq deməkdir. Azərbaycan ədəbiyyatına məlumatlı olmaq deməkdir. Niyə sevməliyik? İsa Muğanna, ümumiyyətlə, bizim klassik ədəbiyyatımızda, bizim bunu klassiklər hesab edirik artıq, Sovet dövrü ədəbiyyatımızda, həm 20-ci əsrə qədər ki, Sovet dövrünə qədər ki, ədəbiyyatın belə deyək, ornamentlərini, ruşeyimlərini, əlamətlərini özündə daşıyan bir şəxsiyyətdir. Həm bizi müasirliyə sövq eləyən. Çünki biz ona magik realizmin nümayəndəsi deyirik. Azərbaycan ədəbiyyatında magik realizmin banisidir, vurucusudur demək olar ki, öz ideal əsəri ilə. Və bu baxımdan İsa Muğanlanı təsəvvür Folkner ilə müqayisə edirlər, İsa Muğanlanı Çinci Zahidmədov ilə müqayisə edirlər, İsa Muğanlanı Hüseyin Cavid ilə mən paralellər aparmışam. Hüseyin Cavidin İsa Muğanlanı Cəlil Məkuzadənin davamçısı hesab eləyirik. Çünki İsa Muğanlanda ürfan da var, elm də var, fəlsəfə çox yüksək, ağır, yəni filosof yazısı demək daha vacib ola bilər. Bu baxımdan bir də çox məhsuldar yazısıydı və həm də öz mətninə çox həssas olan yazısıydı. Məsələn, idealın və mənə xoşbəxtlik nəsib olub ki, Səmuğanla yaradıcılığının o sonraki dövründə əsərlərinin hamısını çap eləmişəm. 7-ci dəfə üzərində işləyib. Yanar ürəkdən bugünə qədər. Yəni, bu adam hər yazısına o qədər belə həssas idi. Və bir də yazısılarda bir şey vardı. Öz yazdığına özü inanmaq məsələsi var. İsa Muğanlarda bu da vardı. Amma bu Azərbaycan ədəbiyyatının, milli məfkürəmizin, ideoloji sistemin qurulması, 80-ci illərdə Azərbaycanda azadlıq hərəkatının qurulmasında, indi bizim, siz də gəncsiz, mənim də tam yaşım o illərə düşmür, amma o dövrün azadlıq fədakarları var idi. İdeal yüz minlərlə əllərdə gəzirdi. Azərbaycançılıq ideologiyası, o dərdili, yəni türkçülüyün ifadəsində o baxımdan İsa Muğannasız ədəbiyyatımızı təsəvvür eləmək şəxsən mümkün deyil. Onun üçün də oxumaq lazımdır. Hugo-nun adını çəkdiniz, amma mən bir yerdə oxumuşdum ki, İsa Muğannanı bizim Dostoyevskimiz adlandırırlar. Eyni zamanda Sovet dövrünün o qılıncının, o senzura qılıncının kəskin olduğu vaxtlarda ideal əsərini, məhşər əsərini, romanlarını təqdim etməyi bacaran, qeyd etdiyiniz kimi çox məhsuldar, filosof yazıçılarımızdan biridir. Eyni zamanda ona görə dəyərlidir ki, həm də İsa Muğanna. O, Azərbaycan nəsrinə milli ruh və emosional potensiallarını təqdim etdiyi üçün də eyni zamanda dəyərlidir. Yaradıcılığını məhz bu məqamlarından istəyərdim. Gəlin bir dənə, elə ona... Milli ruh, elə onu istəyirəm, emosiyalar, mənəvi dirilik, sonra yeni düşüncə hərəkatı. Yeni düşüncə hərəkatı, ümumiyyətlə, ağır mövzudur. Bu məqamlarına toplanır. Amma bir dənə də qeyd eləyə orada hökmək ki, İsa Muğanna yalnız ədəbiyyat yox, həm də kinomuza çox böyük xidmətləri olur. Ulduzlar Sönmür, Nəsimi filmi, o kino tərəfdən də çox böyük senarist olduğu üçün, yəni işi istiqamət olduğu üçün, ona görə oxumaq önəmlidir. Milli ruh. Ümumiyyətlə, İsa Muğanna azərbaycanlıydı və özü bizim qərb regionumuzda, Axıstafada doğulub, Muğanlı kəndində və təsəvvür eləyin, həkimliyə qəbul olunur tibb universitetinə, atır və təzədə ədəbiyyat dalınca getmiş olur. Çünki artıq öz düşüncələrini, ideyalarını dalınca. Çox az oxuyub, 4 ay oxuyub. 4 ay, 4 aylıq müddətdən sonra imtina eləyib ki, və təzədən qayıdıb filologiya fakültəsindən, sonra da Moskvada oxuyub. Nə yaxşı valideynlər o vaxt ona bu imkanı yaradıb. Böyük itirazlar, problemlər də olub, dayısı narazı olub, bunun qarşısında maniyələr olub, amma prinsipal bir adam idi deyə, öz yazdığı, dediyi, istədiyini eləməyə qarşısına məqsəd qoyurdu. Yəni,
yavaş yavaş da eləsə də eləyəcək adamıydı. O baxımdan mən düşünürəm ki, o gəncliyi də o risk eləmək, özü Sovet dövründə o risk eləmək hər adam işidir. Yani, müasir dövrdə o qərar. Hə, o yaşda. Dedim o dövrdə biraz mühafizəkar dövr idi. Biraz bölgəyə də aid olan məsələdir. Axstafa Qazax biraz mövqeydə daha sərt, məqsəd yönlü olurlar. Yaşında artıq o bilirdi ki, nə istəyirdi. Yəni bu çox ciddi o çox önəmlidir. Bu artıq xarakterdən. Biz milli ruh deyək. Məsələn mən İsa Muğannanın ideal əsərini müqayisə eləsək, yəni əsas düz milli ruhu biz yalnız belə deyək ki, pafoslu mədəniyyət, təbliğat, reklam deyil də. Məsələn İsa Muğanna Azərbaycandan yazıb. Azərbaycandan dünyaya baxıb. Dünyadan Azərbaycana baxmır. Azərbaycandan dünyaya baxıb və bir növ belə idealları var idi. Baxın, ideal əsərində ümumiyyətlə bütün tariximiz var. Hətta tənç Azərbaycan tarixi, dünya tarixi. Yəni ideal əsərini çox adam niyə oxuya bilmir? Oxuyursan bir fikir oxuyur, bunu deyib Şumer mədəniyyətində tapırsan, Misir mifologiyasında tapırsan. Ona görə hər bir cümlə, fikir səni harasa aparır. Nizami ilə bağlı olan Gürün romanıdır. Məsələn, Nizami Gəncəvi, Səlcuqlar dövrü, Eldəcizlər dövrü. Məsələn, bu roman Azərbaycan tarixində Nizamini tamamilə başqa cür bizə təqdim eləmiş olur. Və yaxud da Məşər Muğannada Nəsimi ilə bağlı olan bütün yaradıcılığını da qoymuş olur. Və bütün əsərlərində bir də elə bir ki, özünü danışır, ailəsini danışır. İsa sözü onun üçün mistikadır, onun babası yoxsa əmisinin də adı İsa olub. O da müəyyən dövrdən sonra. Amma yaradıcılığında dediyim kimi, bütün yaradıcılığında iki cür məqam var. Cəlmi Müqzadiyə niyə bənzədirdilər İsa Muğannanı? O kənddən yazırdı, ailədən yazırdı, yaşantıların yazırdı. Özü də deyir ki, bizdə Cəlildən çox qidalanıb. Hə, çünki nəsri onun qidalanıb. Və qidalanıb. Yad deyildi. Onu məsələn biz oxuyanda, biz İsa Muğannan oxuyanda, hətta bəzən bir çox yerlərində o Qazax Axstafa ləhcəsi ilə belə deyədi, cümlələri də elə olurdu. Hətta oradakı obrazların çoxusu o regiondan olduğuna görə. Məsələn, Ağren alım. Hə, Ağren alım. Hamısı, yəni içərisində görə bilərsən. Hətta biz kitabları çap edəndə bir redaktora, korrektora vermişdik. Bütün sözləri dəyişib tərzdən ki, səhv yazılıb. İşte deyirəm, obrazın dili deyil bu. Səhv deyil. Yəni, belə xətalar olmuş olur. Hə, yəni, o kimliyinə bağlı idi deyə. Və bir müddət Lermontov adına ədəbiyyat institutunda oxuması, belə deyək də, ümumiyyətlə, dünya ədəbiyyatı ilə tanış olması, kitabxanada işləməsi və onun Azərbaycan ədəbiyyatını təzdən qayıdıb gələndə, çünki adətən belə olur da, biz necə oluruq, biraz gedirik, 3-4 il xaricdə olandan sonra ya qayıtmırıq, ya da qayıdanda o təfəkkür ilə qayıdırıq. Amma İsa Muğannan qayıtmadı. Sanki elə bu ora getməsi Azərbaycan ədəbiyyatının tapıb arxivləri birləşdirməklə bağlı bir bəhanə, bir şans yaranmışdı. Amma o indi bizdə elədir, Sovet vaxtında elə deyildi. Sözsüz də, yəni bu gün Sovet vaxtında olub gedib işləyiblə qalıblar, yəni bu gün də ola bilər. Uzaq başı Rusiyada qalıblar. Hə, hətta qalıblar. Amma adam qalıb qayıdıb gəlsə də belə. Məsələn, mən isə Muğanna ilə bir 3 ilə yaxın belə dostluq elədim də. Yəni o şans tarix mənə həyat. Elə onu soruşacaqdım ki, şəxsən tanıya bildim. O 3 ildə mən gördüm ki, yəni adam zərrə qədər də nə onun Sovet ədəbiyyatından, Sovet mədəniyyətinə, Rus mədəniyyətinə böyük simpatiya, nə bilim, böyük ideallar falan, onsuz sosializm, kommunizm dövründə yaşayıb və nə qədər və çox milli adam idi, yəni dövlətçilik baxımından. O dər dili, o dər mədəniyyəti, hər şey Türkiyəyə bağlı. Bölgə ilə aid, regionla aid olan mədəniyyətlər. Yerli bazlıq eləməsə. Yox, sadəcə, bəli, çox üzr istəyirəm, sadəcə atamdan da onu görürdüm. Qətiyyən nə partiyasını, komünist partiyasını, nə heç nəyi qəbul etmirdilər. Ola bilər, sadəcə uşaq vaxtından gözüm açandan onları görmüşəm, qazaqlılar ətrafında dostları falan belə, həmişə hər şeyə qarşı çıxırdılar. Orasını biraz təsdiqləyək milli baxımından, mən də yerbazlıq eləmi, Naxçıvanda bir də Qazaq, Qaxçıvan regionunda ağırlıqlı olub. Niyə? Çünki həmişə baskıya ehtiyac şey olub, məruz qalıb. Sərhəddə olublar, özü müdafiə eləməyə məcbur olub. Özü müdafiə instinkti formalaşıb ki, bunu da biz bugün milliliyi adlandıra bilərik. O baxımdan haqlısı. Amma o anda dediğim kimi, həm elmi, yəni ürfan elmi, fəlsəfəni, filosofiyanı yəni yaxşı bilirdi. Həm də yaxşı ədəbiyyatçı, nasir idi. Çox yaxşı şəkildə belə fantastikasını, nə bilim, utopik fikirlərini, elmi fikirlərini belə oxucuya çatdıra bilirdi. Məsələn, Sam Oğandan oxuyan adam biraz dəli olur. Nə mənada ki, dönürsən izləşir ki, bu tarixdir, belə olmaz. Sonra bir də yadırır ki, bu bədii ədəbiyyatdır, qardaş. Bu adam bədii ədəbiyyat yazıb. Yəni, Markes kimi biraz... Yəni, mən şey, də Markesi içine, demək istəyirəm. Hə, işinə girirsən, o magik realizm şeyi, həmçə, işinə girirsən və bilmirsən, bu adam həqiqətdir, yoxsa ədəbiyyatdır. O xeyli əziyyət çəkir. Hətta
Ziya Bünyadov oyunu aralarında bir xoşa gəlməyən münasibət də var idi. Ziya Bünyadov İslam Oğanların əleyhinə danışırdı ki, yəni bu tarixi dəyişdirir. Hə. Bu da axırda deyir ki, mən ədəbiyyat yazıram, sənin tarixi müdaxilə eləyəcək gücdəyəm, sən get tarixi fikirləş. Amma mən ədəbiyyat yaradıram və sözsüz ki, tarixi faktlar ilə xeyli məsələlər qoyurdu. Tariximizin gizlədilməsi ilə bağlı belə barbar bağırıb ki, yəni Azərbaycan tarixi Ermənistan kitabxanasında, Təbrizdə, nə bilim, Yahudi kitabxanasında, Çin mədəniyyətində gizli bizim yatan tarixlər var. Bunun açılması da qorxunun dəyişdirilib bizə təqdim olunması ilə bağlı o qədər belə qeyri-adi fikirlər irəli sürürdü ki, həqiqətdir, bəzən həqiqətin yerini tapa bilmirsən, qalırsan o ikisinin arasında, o dünya bu dünya arasında. Həqiqətdir yoxsa ədəbiyyatdır? Ədəbiyyatdır. Maraqlıdır. Maraqlıdır ki, o öz əsərlərində obrazları necə təqdim edirdi. Biz bayaqdan danışırıq onun haqqında və realist bir yazıcı bəli. Kimi hər zaman onu təqdim ediblər. Həm tənqidçilər söyləyirdi, həm ədəbiyyatşünaslar. Elə Aytmatov özü də Azərbaycanın dəyəri adlandırırdı. Bəli. İslam Oğanlanı Azərbaycan ədəbiyyatının dəyəri adlandırırdı. Obrazları necə o elə təqdim edə bilirdi ki, məhz o dövrün hadisələrini də aynalayırdı. Misal üçün elə Tütək səsində. Tütək səsində və yaxud da ən məşhur onun obrazı Səməd obrazıdır. İdeal əsərindən başlayıb, Yanar Ürəkdən başlayıb, Səməd Raykom Katibi filan beş, yəni o mövzuda. Bildiyiniz adi belə çox qəşəng sualdır. Yəni mən ədəbiyyatçılardan bu sualı belə eşitmirəm. Nə mənə suallar çox bildiyimiz məsələn oxuyursan Səməd kimdir? Adi bir kənddədir, bir rayonludur. Bir sadə bir adamdır da belə ona çox böyük gizli mistik falan zat da qatmırdı. Amma onun yaşantıları, onun həyat tərzi, onun ətraf mühiti, o obrazın seçimində və bir də İsa Muğanna'da da, yəni ümumiyyətlə Marquez ilə bağlı da deyim burada. Bir gün Marquez'in anam deyir ki, xatirələrində yazıb deyəsən ki, anam deyir, bizi elçisində biabır elədin, deyir, niyə? Kim oxuyur, özünü tapır da orada. İstər-istəməz yazısı ətraf mühitindən yazır. Hə, yəni, bir nəfərin adını yazsa, kənddən eşitdiyin filan arvatdan yazmışsan, filan yazın hadisəsini yazmışsan. Hamı da küsür. Hamı da küsür ki, sən bizi biabır eləyir oğlu. Bunu da deyir, o da işini tanımır. Hamı da özünü tanıyır. İndi, hə, eynən, sən Muhammed'a da, yəni, ədəbiyyat var idi. Yəni, o mühitin yazdığına görə, ətrafda yaşantılan yazdığına görə, oxşar prototiplər də çoxdur, yəni ədəbiyyat. Təbii, və bu təbii. Amma, hə, o baxımdan o obrazların ki, təqdim olunmasında bu ilahi mistika qatır. Məsələn, cəhənnəm obrazında. Cəhənnəm əsəri ümumiyyətlə Quran, din, mövhumat üzərində çox belə gəlgəd eləyir. Amma yenə Səməd obrazı, Səmədin oğlu, Səmədin qardaşı bir şey var. Bir dənə onu da deyim ki, Səməd xanım məsələn ideal əsərin əvvəlində qeyd eləyir ki, mən xahiş eləyirəm və tələb eləyirəm oxucumdan. Mənim əsərlərimi ardıcıllıqla oxumayacaqsa oxumasın. Hətta ardıcıllığın təqdim edir. İdeal, məhşər, nə bilim, ondan sonra gəlir cəhənnəm, qəbristan. Çünki biri-birini ifadə edir. Düzdür, mən bir dəfə sual verdim ki, müəllim, mən tərsinə düşünürəm. İdealı oxuyanda başın qarışır, beynin qarışır. Bütün onu axıra saxlamaq. Başa düşmürsən. Mən deyirəm ki, gəl balacalardan başlayaq, tərsdən başlayaq. Xırda-xırda bu niyə belədir? Cəhəb idealda çox şeyin cavabını tapır. Yəni, idealda əsas baza var. Məsələn, inanın, oturub bir nəfər araşdırsa, hətta Nizami Cəfərov akademik müəllimimiz ilə danışmışdıq ki, bunun yaratdığı yeni sözlər var. Odaq, öz, bağar, həm od, nə bilim, planetlərə, peyğəmbərlərə yeni əvərey, ey ucabı, xeyli adlar gətirib də ədəbiyyata, mədəniyyətə. Oturub bir dənə İsa Muğanna leksikonu işləsək, odər dili deyir. İsa müəllim deyir ki, bizim qədim etmiş dilimiz odər dilidir. Od və ər həqiqət işıqları anlamına gəlir. Yəni, bizim başa düşdüyümüz oddur, bir də ərdə kişi mənasındadır. Amma İsa müəllimin yozumu belədir ki, həqiqət işıqı. Yəni, hər şey buradan başlayır və dilimiz, qədim türk dili, ilkin dünyanın bu 200 milyon bundan qabaq insanların bura yerə gəlişi, türklərin bura göndərilişi, buradakı böyük dinozavrların, nə bilim, böyük heyvanların falan. Yəni, belə deyək də, bir çobud bir dünyadır, alaq basmışdı, yəni də cəmiyyət, bəşəriyyət yox idi. Və bu çox apar o tərəflərə. Və o dər dili, həmişə orada danışan var ustad adı ilə, düzdür, mən o dərlər romanımda bunu dədə fəndi elədim, yəni Sən Muğanın obrazını. O əfəndi, mən dədə fəndi, yəni böyük, dərin devlət anlaşını həmişə məsləhət verir. Oğlum belə deyil, oğlum belə deyil, bu tariximiz budur, o tarix filan yerdə gizlədilib, bu tarixi Sovet hökuməti kimi niyə tutdu, kimi niyə çıxdı və çox, dediyim kimi də, Sovet dövrünü bilən adamlar üçün ədəbiyyat da baxımından, yəni dövrü mənzərəsini qoya bilir. Bu baxımdan biz obrazların haradan və necə tapdığını
Çünkü İhsan Muğan'la yaradıcı, iki cür əsər yazan var da. Bir skematik, belə deyək, biraz katilinde yazan, dedektiv yazan əsərlər. Bir skem qurur, kim kimi tutacak, kim kimi vuracak. Onun için adı, obraz maraqlı deyil. Bir de o Tolstoy deyəsən deyir de, deyim, Anna Karenina yazanda necə oldu deyə başım qarışdı, getdi qatarın altına öldü. Yəni intihar elə, xəbərim olmadı da. Bir de bununla yazan yazısı var. Ki başlayır və gedişat proses. Ama bunu səsləndirmək məcburiyyətindəyim. İsa müəllim xatirələrində də yazıb ki, Hüseyin Zahir, Hüseyin Hacıyev küçəsi, o yazıçıların binası olan məşhur bir küçədir. Şahmat məktəbi olan. Eynən, hə, ondan üzbə-üzdür deyəsən. Şahmat məktəbinin üzbə-üzdür. Şahmat məktəbinin üstündə bəstəkarlar binadır, ondan üzbə. O deyir ki, mən Yanar Ürək əsərinə qədər yazdığım, hətta Yanar Ürəkdən sonra da, bir də Doğma və Yad Adamlar, sonra da onu İsa Haq Müsahaq səhv eləmirəmsə, təzədən restorasiya elədi, yenidən yazmışdı. Və mənə deyir, bir işıq düşdü pəncərədən və dedi ki, İsa, qalx ayağa, qələm və qoy qırağa, sənin yazdıqların lazımsızdır, sən dövlətinə və millətinə xidmət eləməlisən, çox gizli mətləblər və bunlardan yazmalısan. İdeal romanı belə başlayır. Və mən sənə deyəcəm, yazacaqsan. Hətta burada bir dənə zəhmət olmasa o kitabı verin. Deməli, bu kitab ölümündən sonraki həyat, İsa müəllimin inancına görə ölümündən sonra həyat var idi. İnsanlar bu dünyadan başqa dünyaya, bir də siz çox qəşəng ifadə elədiniz, bu dünyada bir İsa Muğanla keçdi. Ona görə də yəni ölüm yoxdur. Redaktorlarımız sağ olsun. Hə, çox qəşəng tapıntıdır. İsa müəllim yəni doğrudan bu dünyadan keçib, yəni başqa bir dünyaya gedib, özü də deyir, həmişə göylərdə, ulduzlarda. Deməli, bu biləm, hansısa birində bizim qeyd edəcəyim burada məsələlərdən də. Hə, Eysar deyir ki, təzə sikil başlayacaqsınız. Birinci əsərin böyük romandır. Amma nə məzmunu, nə də ideyası haqda heç nə demir. Amma deyir, sizin gözün açılsın, sonra deyəcəm. Stolun üstündə bir səhifəlik yazı var. Hər səhər gedib o yazıya baxıram ki, görüm gözüm düzəlir ya yox. Bu səhər baxdım, gördüm ki, oxuya bilirəm, az-az. 27 aprel, daha doğrusu mart 2014-cü ildə rəhmətə getməmişdən 3-4 gün qabaq yazdığı bir, belə deyək, o dövrlərdə yazdığı əsəri idi. Yəni, son əlyazma idi. Mən bunu Sən Muğanlanın 40-ına hazırladığım yazılarımızdan bir məqalələr toplusuydu. Şəkildə, qəşən şəkildə. Hə, bu ideal romanı, çünki o bilmədən çəkilib. Hə, o biz danışa-danışa kənardan çəkiblər və yaxşı da çəkildi. Biz mən bundan danışmaq istəyirəm ki, Sən Muğanla mən niyə, necə oldu, bir tanışlığımızda bir ümumiyyətlə. Tələbəlikdən 95-dən artıq ideal əsərini oxumuşdum. Çünki yaş fərqi də var. Çox fərqdir. 95-dən sizə deyim, 2012-ci ilə qədər mən Sən Muğanlanı axtarmışam. Tələbə vaxtında sözsüz ki, bizim o ərkimiz, yaşımız, başımız bizi kimidir Sən Muğanla qəbuluna bıraxam 90-cı illərdə. Biraz o vaxtlar indi, biraz başqa cür. Hə, sözsüz. Bir də uşaq edin də, sən gedişinə məşğul ol deyib qaytarırdılar və bir də kontakt yox idi, yəni şəxsi münasibə yaranmaq. İnternet yox idi. Hə, də o yox idi, Facebookdan yazırsan. Və bir xeyli axtardım və biz zaman gəldi, mən biraz böyüdüm, iş həyatım, nə bilim, belə fəaliyyət falan, bizim nəşriyyat açıldı elədi. Mən bir 2010-da yenə dedim ki, kümə də zəng edirəm, bir də İhsan Muğanla bilirsiniz də, ikinci dəfə böyük bir klinik ölüm yaşayan bir şəxsiyyətdir. Ürək çatışmazlığı. Hətta 9 dəqiqə səhv eləmirəmsə bu klinik ölüm yaşayır. Və onunla da bağlı özünün düşüncələri var. Mən getdiyim qayıtdım, mistikadır. Hər cümləsində var da. Və mən bir kimə çıxdım, buna çıxdım. Axırda indi biraz formalaşmışam, əlaqələrim var, ünsiyyət var, indi ərşim satıcı. Məsələn, orada bir dostumuz vardı, Əli İbrahim Bəyli. Nəsə, danışanda dedim, bu İhsan Muğanlanın əsərlərini işim çap eləmir. Mən bir görsəydim, tanış olsaydım, bu əsərlərini çap eləyərdik, nəşriyyatımız qurulub. Həm də bir idealdan qalan beynimdə suallar vardı. Nəsə, kontakt tapdıq, getdik. Dedilər, Axstavadadır, gələcək və elə oldu ki, evlərinə görüşə getdik həmin gecə. Mənim üçün İhsan Muğanla doğrudan, hamımız üçün, yəni o dövrdə ədəbiyyatçıyam və kim olduğumu bilirəm. Çox böyükdür. İndi danışmağı da utanıram, belə də durmuşam, belə baxa-baxa qalıram ki, nə olacaq. Biraz danışdıq, kimsiz gəlmişsiniz, ilk baxışdan qəbul eləmir. Məsələn, ona jurnalist gedəndə ki, mən müsahibə almaq istəyirəm, hansı əsərimi oxumusam, sualım verir, əsəri oxumayıbsa qəbul eləmir. Yəni, mənim əsərimi oxumamışsan, sən mənə nə danışacaqsın? Gəlirlə deyil, lazımsız suallar verir, mən yorurlar. Bu məsələ bəstəkarlara da şamillə etmək olar. Yəni, hamı yaradıcı adam qəbul edir. Hər zaman soruşurdu ki, neçə əsərim var, neçə simfoniyam var, bilmirsənsə gəlməyəcəyim. Belə dostluq başladı və mən indi ehtiyatlanıram, deyim ki, Səməllim, sizi biz çap eləyək.
birden deyirsən kimsə mənim əsərimi çap edirsən. Bunu belə eşitməyə hazıram. Deyə bilərdi. Deyə də bilərdi. Çünki dövlət səviyyəsində Ulu Öndər Heydərliyevinə münasibətlər olandan birə ondan qabaq 6-cı ildir çap olunub kitabxanalar üçün. Belə söhbət falan zədə özdə necə özdə Firuzə xanımlar rəhmət eləsin. Ümumiyyətlə Qazaq Tovuzun çox qonaq pəvər olurlar. Yəni mən bütün Azərbaycan elədi vallahi. Və orada mən bir başqa şey gördüm. 3 il evə getdim, gəldim. Günün hansı saatına salırdım? Yemək saatına düşmürdüm də. Mən bilmirəm günün ortasına düşdüm. Səhər gedim. Nə oldu? Mən yenə plovu aşı yeyib çıxırdım. Yenə elə həmin ərəfədə biz yemək də yedik, süfrədə belə xeyli söhbətləşdik. Sonra müəllim qayıtdı ki, mənim ədəbiyyatdan şikayətləndi, nə bilim, biraz zarafat elədi, biraz ciddi dedi ki, bir oğul yoxdur ki, desin ki, bu əsərləri təzdən işləyinsən, müəllim, çap eləyək. Aşı dedim isə, müəllim, mən elə onlarla gəlmişəm. Belə də başladı və biz doğrudan bütün əsərlərini, mən həm İsa müəllimin Sovet dövrünə qədər ki, həm də Sovet dövründən sonraki bütün əsərlərini çap elədim. Hətta o xoşbəxtlik mənə nəsib oldu ki, İsa müəllimin 85 illik yubileyi mən keçirdim. Atatürk mərkəzində çox da möhtəşəm bir tədbir oldu. Həmin əsərləri çap eləmişdi və bir də bütün əsərlərinə yenidən baxış sərgilədi. Və ən böyük ona görə əsər onun üçün buyuydu, deməli Türf əsəri. Türf əsəri İsa müəllimin özündən, ölümündən sonra çap olunub. Və bu əsər çap olunmurdu. O dövrdə siyasi məsələlər, biraz radikal dini münasibətləri var idi burada. Hər dəfə də deyildi ki, mənim əsərim apardı, KGB itirdi, nə bilim, orada itdi, burada batdı. Axırda bir dedim, səməm, onun belə mən izinə düşsəm, hardan tapa bilərəm? Dedi ki, Nizami deyildi, Nizami Cəfərova akademik. Dedi, bir nüsxəsini də vermişdim Nizamiyə, o da ya mənə vermir, ya da itirib. Belə bir söhbət elədik. Və izinə düşdüm, axtardım. Axırda Nizami müəllimə də tələbəsi olmuşam, böyük hörmətim var, həmişə belə səmimiyyətimiz də var idi. Nizami müəllim rəhmətə gələndən sonra getdim ki, Nizami müəllimin o əsəri sizdə olmalıdır, bəlkə arxivdə hardasa qalar, əl yazmadı. Dedi ki, Şamil, sən də məsləhət görmürəm, çap eləyəsən, mən Nizami müəllimi çox eləyirdim, bir də cəmiyyət düzgün başa düşməsi çox ağır əsərdir, fəlsəfi mövzular var, yəni hər kəsin qəbul eləyəcəyi əsər deyil. Deməli, oxumaq lazım. Hə, Aysun, ki, yəni, qadağan olmuş əsəri kimidir, qəbul olun. Mən sənə də məsləhət görmürəm çap eləməyi. Açıqın, mən də biraz da, nə bilim, riski sevərəm, bir də ümumiyyətlə, böyük ustada hörmətim var və həmişə deyib bu kitab çap olunmalıdır da. Dedim, Nizami müəllim, mən çap eləyirəm, başıma bir şey gəlsə arxamda siz dedim, mənlik deyil. Və biz əsəri çap elədik, Türf əsəri və onun son əsəridir. Demək olar ki, çap, son çap olunan əsəridir. Türfə nə deməkdir? Türfə qəşən, gözəl, məlahətli, bəzən deyirlər, türfə gözəllər. Sizdə, siz tərəfdə, Qazaq, Axstafada bir türfə şey var, piri var. Türfə. Qədim türk sözüdür, türfə. Hə, türfə fars sözüdür səfərləmə. Fars sözü, fars ərəb sözüdür. Gözəl, məlahətli, qəşəng, bu tip mənasındadır. O da siz şeirlərimizdə istifadə edən türfə gözəllər, yəni gözəl, yaxşı gözəllər, daha yaxşı gözəllər mənasında. Bu əsər çap olundu. Bir dəfə, hər dəfə gedəndə bir də İsa müəllim, Firuzə xanım onu çox qoruyurdu. Deyirlər, böyük adamların arxasında güclü qadınlar olar. Ümumiyyətlə, kişilərin arxasında, hər kişinin arxasında. Hər böyük adam deyəndə mən kişiləri nəzərdə tuturam, deyilə. Deməli, Hüseyin Cavidin, məsələn, Müşfinəz xanımı, Əhməd Cavad da Şükriyə xanım. İnanın, paralellərimiz, yəni qətiyyən belə pafoslu deyilə. İsa müəllimdə də Firuzə xanım. O qədər qoruyurdu. Məsələn, biz o evə bir neçə dəfə geyib gələndən sonra axırda dedi, Şamil, sənə ürəyim sindi. İsa, rahat ol. Məsələn, mənim danışırdı, xatirələr danışırdı, o qədər mövzular danışıb ki, danışmayası, şəxsi mətbəx mövzular vardı, yazılar birliyi filan. Hər dəfə də Firuzə xanım deyir ki, ay isə, çünki bilir ki, jurnalist eşidir, gedir orada yazır, burada deyir, saqqal adamdır da problem çıxmasın, həmişə qoruyurdu onu. Bir dəfə dedi ki, belə yenə yemək yeyirdi, dərman içirdirdi, o şəkil də məndə var, hansısa kitabın arxasında gedib, səhv eləmirəmsə bu şəkillər hissəsində. Deməli, dərmanı uzadanda, hə, bu şəkildir, dərmanı uzadanda belə dərman içirdirdi, dedi ki, Allah mənə deyə o qədər ömür versin ki, mən İsa yaşayana qədər bu dünyada yaşayayım, ona qulluq eləyim. Bu uşaq, sevginin gücünə baxa. Bu uşaq kimidir, mən baxmasam bu deyir, özünə baxa bilməzlər. Necə ziyalı bir xanım idi. Çox-çox dəhşətli bir formada. Necə kübar, necə ziyalı görünüş var. O mühiti xatırladıqsa, İsa müəllim də qayıtdı, dedi ki, mən əbədi yaşayacam. Yəni, sən o qədər yaşayamazsan. Firuzə xanım həmişə danışırdı ki, Moskvada oxuduğu müddətdə deyirək, gecə saatlarla kitabxanada qalırdı. Hər qadın da buna dözməz, hə? Mən deyə otururdum, evdə tək qalırdım, bir müddət gedirdim onun yana, tərcümələrini eləyirdim, nə bilim, qayıtlarını aparırdım. Yəni, bir növ İsa müəllimin yazması üçün bütün şəraiti yaradırdı da.
Hatta o Hüseyin Cavit Təbiyçin deyir ki, mən akşam kitab yazdığım ərəfədə fikirləşirdim ki, bu çayım ya kofem, qəhvəm qurtarır və müştərinin sağımda deyir, adətən deyir, sakit girirdim qəhvəsini, qoyub çıxırdım da soruşmurdum, içirsən, içmirsən, qoydum, qoymadım ki, fikirdən ayrılmasın. O dərəcədə Firuzə xanımın o İsa müəllimə məhəbbət və bağı var idi və bir də ailə, yəni bir-birinə tutunub böyüyüblər də, hər ikisi müharibədən çıxan ailələr idilər, ata, ana, kasıbçılıq və hər ikisinin bacı-qardaşlarının böyüməsi, evliliyi bunlardan yaranıb, yəni bunlar o bacı-qardaşlar evləndiriblər, özləri yaddan çıxıb. Ata-ana missiyası. Və 19 il övladları olmuyor. Və İsa müəllim onu belə xatırlayır, məktubu var. Türfə əsərində, bilmirəm, haradasa bu məktubu çap elədim, Firuzə xanımın Nizami müəllimə məktubudur, Nizami Cəfərova ki, Nizami, mən İsa haqqında danışır da, hərə bir şey deyə bilər, qəbul edə bilər. Amma mən çox xahiş edirəm ki, İsa'nın bu əsərini çap eləməyinə kömək elə. Belə bir məktub var idi və o qalmışdı. 19 ildən sonra evlatlı oldu Sevinç xanım, Sevinç Muğanla indi Bakı Dövlət Universitetində müəllim kimi fəaliyyət göstərir. Və İsa müəllim deyir, mən İstanbulda, hansısa nəyəsə 70-lə bilmirəm, 80-ci illər olub deyəsən sonunda və mən deyir, oteldə və üzümü tutdum, dedim ki, Allaha, məni boş ver, mən kişiyəm, ötüşdürərəm, yəni bəlkə də, amma Firuzə çox yaxşı qadındır, ona bir evlat ver. Və mən deyə yatdım, yuxuda deyə gördüm ki, qucağımda uşaq var, qız uşağı. Və həmin ərəfədə də evlatları artıq dünyaya gəlib. Bu baxımdan İsa müəllimin yaradıcılığı, həyatı və bir də dürüst insanıydı, belə deyək, imzasından xalq yazısı idi, Heydər Əliyevinə yaxşı münasibətləri var deyə təsəvvür edən milli lider bunu Nəsimi filminin keçəcəyisə, yəni yazılması ilə bağlı sifariş və tapşırıq veribdi. Heç bir zaman istifadə eləmədi. Nə özünə, nə qohum qardaşına, nə ailəsinə. O vaxt Yazıçılar Birliyində verilən evdə qaldı, elə orada da rəhmətə getdi. Belə deyək də, sadə bir həyat tərzi. Ona görə də mənim belə bir cümləm var idi. Yəni, yazanda o şeylə bağlı ki, İsa Muğannanın yaradıcılığı ilə həyatı vəhdət təşkil edir. Bəzən, yəqin ki, sizlər də bunu görürsünüz də, böyük bir yaradıcı insandır. Mətbuatdan, televiziyadan, sosial şəbəkədən tanıyırsan və sevirsən. Gözəl işi var, rəssamdır, məstəkardır. Amma şəxsiyyəti ilə danışandan sonra sənin bütün şəxsiyyəti düşür. Deyirsən, kəşk ki, mən onunla tanış olmayaydım. Təsvir olsun, bu qədər böyük yaradıcı adamlar çoxdurlar. Amma İsa Muğannanı və sevinirsən ki, nə yaxşı gözümdən böyüdü da, yəni Yəni, yazdıqlarından da böyük şəxsiyyətdir. Yəni, həyat və yaradıcılığı vəhdətdə olan bir şəxsiyyətdir. Biz bunu Cavidə görə bilirik, biz bunu Nəsimi də görə bilirik. Yəni, böyük bir xətt var. Baxır, gəlin iki filmlər haqda danışaq. Ondan əvvəl isə qonaqpərvərlik mövzusuna qısa olaraq qayıtmaq istəyirdim. Mən də əvvəllə belə düşünə bilərdim ki, dediyiniz region belədir. Amma sonra illər keçdikcə həyat təcrübəm onu göstərir ki, bütün Azərbaycan belədir. Həqiqətən, doğrudan da qonaqları biz də çox sevilir. Və tamaşaçılara təşəkkürümü etmək istəyirəm. Şənbə günü mən Lənkərandaydım. Biz bir tədbirdə açıq yerdə idik, Heydər Əliyev parkındaydıq və orada tamaşaçılar yaxınlaşırdı, kitabın tamaşaçıları qızlara salam göndərdilər. Biz də salam göndərdik. Bəli, bir xanım yaxınlaşdı, belə Ağbaş xanım idi, həm rus dili idi, həm Azərbaycan dili idi. Deyir ki, qızlara da, qızların hamısını çox istəyirəm, amma məndən salam deyərsiz, baxıram. Dedim, çox sağ olun və orada insanlar yaxınlaşırdılar. Görürlər ki, bütün gün orada idi. Səhərdən axşama kimi ayaq üstə. İnanırsınız, Lənkəranlılar camal yaxınlaşıb, sizə termosda çay gətirək, sizə yemək gətirək, ona görə bütün Azərbaycan belədir, onu demək istəyirəm, doğrudan qonaqpərvərlik. Mən burada razılaşmayacağım, qonaqpərvərlik başqa bir mövzudur. Qonaqpərvərlik başqa bir mövzudur. Yiyə biçmək başqa mövzudur. Dədə Qorqudda deyirik, qadın var, ev doldurar, nə bilim, toy doldurar, soy soldurar. Bir də elə xanımlarımız var ki, məsələn, onun evinə nə vaxt geçsən, həmişə ortalığa çıxabacaq nəyə səsi var. Elə adam da var ki, imkanlıdır, lab qonaqpərvərdir, amma nəsə tapanmır, nəsə üzüb boşa bilmir. O da bir qabiliyyət. Sərişdə məsələ. Firuzə xanım doğrudan, yəni o təcrübə, yəni hər şeydir, bayaq dedin, elita. Yox, siz regiondan da çıxırsınız. Orada hamını yedizdirirlər, ona görə. Firuzə xanım işimi. Firuzə xanım, yəni deməsə, deyəm ki, qonaqpərvərliyin üstünə bir də xanımın o bazarlıqları gələndə, yəni mümkün deyil də, mən oğlumu belə aparmışam, ailəmi ilə də gedib gəlirdi arada.
Yani hər vaxt gedir, deyilmi? O belə bir plov bişirmək o qədər asan iş deyil. Bəli. Bəli, əlbəttə, amma tez eləyir. O da söhbət başımıza qarışır. Anam deyir ki, xəzəykalıqdır. Xəzəykalıq belə dedi. Biz söhbətimizi gözə Sara var, bəli. Qısa aradan sonra qayıdırıq yenə söhbətimizə. Deməli, mənim yadımda qalan Ulduzlar Sömürür Nərmanovla bağlı olan filmdir. Nizami filminin çəkilməsi, ssenarisidir, Nəsimi son əsərlərindən bir də 26-lar. Həm Nərmanova görə, həm də 26 Bakıxanova görə elə Sovet dövründə isə ona xeyli tənqid olunub. Yəni həm Nərmanov da elə figurdur ki, onu da bir mənalı təmir. Hətta xatirələrində yazır ki, Nərmanov filmi çəkiləndə İsa müəllim yazıb ki, o vaxtki kinematografiyanın rəhbəri desəm deyirmiş ki, Nərmanovla film çəkmək olmaz, o millətçi adam olub. Etiraz eləyirdi ki, Nərmanov Sovet adamı deyil, o millətçi olub. Və o deyir ki, mən xeyli mübarizə apardım ki, yəni Nərmanov böyük şəxsiyyətdir falandır. Biz necə olur, o dövrdə məcbur eləyirdilər. Mən əslində Hüseyin Cavidə də bunu görə bilirik, Səmad Xurunda da bunu görə bilirik, Samuğan da həmin prosesi daşamış olur. Bunlar məcburdular ki, həmin adamı yaşatmaq üçün ondan Sovet ideologiyasına aid nəsə tapsın. Yəni, məsələn, Nərmanov itib batmamalı idi ki, misal üçün, Nərmanov sözsüz ki, o dövrün adamı idi, başqa mövzudur. Və yaxud da Nizami, və yaxud da nə bilir, Hüseyin Cavidlə bağlı yazılan əsərlər 56-cı ildən çünki bəraət alandan sonra, haradasa bu da elə ateist olub deyib, vəziyyətdən çıxırdılar ki, bu Sovetin xoşuna gəlsin filan, amma bunu yaşadaq. Bu da əslində bir milli xidmətdir. Məsələn, mən dönüb bu yaxınlarda Səməd Vurğunun Qacar ilə Vaqifin dəyişməsinə baxıram. Siz deyən sualı fikirləşdim ki, Səməd Vurğun bugün yaşasaydı və bu əsəri yazsaydı, necə yazardı? Necə yazardı? Çünki o mümkün deyildi. Və nə qədər əziyyət çəkib bəlkə onlar əsərləri yazardı. Orada İran, Rus, Türk, Azərbaycan gizli şəkildə məqsəd də qoyurdu. Üzüzə qalıb, yəni boğmalı olub. Fikirləşdim ki, mən bugün yazsaydım və belə istedada sahib olsaydım, belə yazardım. Bütün siyasi prosesləri nəzər alaraq belə yazardım ki, adam Azərbaycan deyir ki, böyük ölkədir, deyir, fars dilində yaz, Qacar deyir, niyə fars dilində yazım mənim? Eyni şeydə də İsa Muğanla düşünürəm ki, 26-ları və yaxud da Nərmanovu bugün başqa cür yazardı və başqa cür çəkərdi. Bəlkə də bugün öz istədiyi kimi yazardı. Sözsüz. Çünki 26-lar belədir ki, tariximizdə bir mənalı şəkildə o tələbə cavab verirdi. Yəni, 26-lar konkret o tələbə cavab verir. Kim idi? Bakı komissarı bugün bizim onların millət dövşən, dövlət düşməni, Azərbaycan düşməni olan adamlardılar da. Amma Nəsimini bugün yazsaydı, elə mi yazardı, mən deyirəm, elə yazardı. Hə, Nəsimini? Və ondan da artıq başqa şey yazmasaydı, daha yaxşı olardı. Çünki Nəsimi düzdür, orada biraz inanslı insanlarımız biraz fərqli yanaşa bilər. Çünki orada yanaşdı Teymur ilə görüşmələrində, ümumiyyətlə Nəsimi də Nəyimi fəlsəfəsinin verilməsində. Mən düşünürəm ki, elə olduğu kimi davam edirəm. Nəsimi filminin yazılması, bilirsiniz də, tarixi prosesi nə qədər əziyyətli olub. Edirlevin sifarişi nə olub ki, Nəsimi yazılmalıdır və qısa müddətdə. Bu da dediyim şey, mən bunu necə yazacağım, mümkün deyil, arxivlərə girməliyəm. Gecə ilə buna şey verilib, Moskvadakı arxivlərə girmək üçün icazə çağızı verib. Mən deyir, bir saatin, iki saatin içərisində bilet alındı, Moskvaya uçdum. O sənədli filmlərdə var bir kimi üsü. Getdiyim, hətta o qəbul prosesində də incidilmə, uzadılma olub. Özə o vaxt indiki kimi deyil də, onlayn bilet alasın, mütləq etməliydi, kas açıq olmalıydı. Hə, birbaşa olaraq o öndərin tapışığına ki, bu film çəkilməlidir, Nəsimi çəkilməlidir. Çünki o da bir siyasi bir şeydir. Nəsimi və Teymur, Türk dünyasının böyük şəxsiyyətləri. Bunu o dövrkü Azərbaycanlıya demək, həm də elə milli təfəkkürü formalaşdırmaq deməkdir ki, sənin belə oğulların var, həm filosof baxımından hər şey o tərəfdən gəlmiş, həm imperator baxımından. Olur, Sovet dövründə Nəsimi filminin çəkilməsi böyük möcüzədir. Mən hər dəfə fikirləşirəm ki, bunu necə icazə verirlər ki, çəkilsin. Orada ümumilli liderin böyük dəstək olub deyə, yəni tapşırıq, israr. Sözsüz ki, o filmlər bilirsiniz də, çəkilir, rus dilinə tərcüməyə geri qaytarılır. Bəlkə də nələrsə çıxarılıb, hələ bizim bilmədiyimiz xeyli mövzular kəsilib. Amma Nizami filmin... Kinosu Nəsimi, ümumiyyətlə, dialoglar möhtəşəmdir. Çünki bilirsiniz də, Nəsimi həm də məşər romanı əsərində və maraqlıdır. Tarixi unutmuramsa, filmdən sonra məşər yazılır. Roman, məşər romanı filmdən sonra yazılıb. Adətən romanlar olur, sonra film çəkilir. Senaristi kim yazdı? İsa Muğanların senaristi. Birbaşa olaraq senarini işləyib. Mən Nekitəbənin birinci əsər olub. Yox, yox. Senaristini şeylə yazıb. Senarini özü yazıb.
Sonra senaryodan sonra onu romanlaştırdım. Ve məşhər əsəri ədəbiyyatımızın düzdür tapamadım. Yenə kiməsə vermişəm evdən. Senaryo məcburiydi tez yazısında. Ha, o zamanda. Film. Çünki bəzən belə bir şeylər olur da. Bir hardasa işıq üzü görülür. Yəqin rəhbər şəxslər də və burada bunu eləmək mümkündür. Biraz demokratik mühit var və tez yazılmalı idi, tez seçilməli idi. Çəkilişin özündə Rasim Bəyev də xatirələrində danışır, hörmətli sənətkarımız ki, orada deyir, o çarmıxa çəkilən rəfədə o əzabı vermək lazım idi sifətə. Hətta şəkillərdə var, tarix şəkillərdə. İsa müəllim axırda özü çıxır o çarmıx səhnəsinə ki, belə durmaq lazımdır. Axırda deyir, şey elədim. Səhv eləmirəmsə? Qadıra gedir etirdim. Hə, eynən. O şeyi Rasim Bəylovun əlinə şey veriblər, daşı nəsə kəsibləməyin, o əzab görsənsin də. Doğrudan ağrını hiss eləmiş olsun. Özü gənc aktoru idi axı onda. Hə, da yeni, özü bir yeni, də Nəsimin də oynamaq. Çünki ümumiyyətlə, o böyük şəxsiyyətlərin, Hüseyin Cavidin bir Topal Teymur, bir də Peyğəmbər əsərində deyir ki, hə, o səhnələrin birində, yəni əzab vermək üçün şey. Bir baxaq, hə. Məncə də gedə bilərik. Am bu cahana sığmazam. Gövhər ilə məkan mənəm. Kövn məkana sığmazam. Zərrə mənəm, günəş mənəm. Şaur ilə pəncü çeş mənəm. Surəti gör bəyan ilə. Çünki bəyanə sığmazam. Ərş ilə fərşü kafünun. Məndə bulundu cümlə çün, kəs sözünü və əbsən ol, şərh-ü bəyanə sığmazam. Kimsə cümanı zənn ilə, olmadı həqq ilə biliş, həqqi bilən bilir ki, mən zənn-i cümanə sığmazam. Baxın, Samuqandan bir sözü var, deyir, dünyanı elm xilas edəcək. Və bir bizim sufizm, ruflik, bir xətti var Samuqanda da, bütün əsərlərində xətti görə bilirsiniz hamısında. Və bir də onun özünün yaratdığı saf ağ elmi deyirdi. Və hətta ağ istafa ifadəsini də ora bağlayırdı. O bağ deyirdi, Tanrıya da deyirdi bağ, ki, biz deyir, bağ demişik. Hə, deyir ki, deməli, romanın yəni, başlanğıcında belə bir cümləsi var idi ki, həyatım dəyişdi, deməli, oradan deyir ki, keç stolun arxasına, mən öz ana dilində sənə qədim dünyaya dair material verəcəm. İdeal belə başlayır. Tarixi roman yazacaqsan. Ondan sonra sənə yazıcı demək olar. Sonra özü haqqında danışdı. Mən sizin İsus, İsa-i Məsih, İsa Peyğəmbər dediyiniz adamam. Odağüz, bax, Odər planetindən gəlmişəm, danışıram. Atam sizin Allah, Bog adlandırdığınız bağ atadır. Bağ sözü, mag, mağlar sözü ki var bizim bir tərəfdən. Baxıcı özü deyirdi da, yox, o deyir ki, mağ tayfalar olub Azərbaycan. Muğanla sözü, muğan bizim ifadəmizdə. Deməli, Sovet Çar Rusiyası gələndə o regiondan sürgünlər zadlar da olur. Bütün dağılışır da, həmin ərazidən adamlar. Baxın, bizim İsmail Şıxlı'nın romanlarının kinosunda da görə bilərik. Qazaq, Axıstafa, Tovuz, o zonada bir şey həmişə olub da İrfan Elmi olub, Bektaşili, Nəqdi və bir çox bizim sufi şeyxləri çox olub və bu gün də yaşayır. Və o Muğanna sözünün ardası 42-yə yaxın bu Anadolu-Azərbaycan ərazisində 42-yə yaxın Muğ, Mağ sözünə, Muğla sözünə olan bölgə var, kənd var. Və yəni, mən ona da inanıram ki, təsadüfü deyil və bu qədər bağın olması. Bu baxımdan İsa Muğannanın gətirdiyi, nə bilim, bağ, o dəri, o odağız planeti, bir çox belə üney, əvərey, fərqli-fərqli sözlər gətirdi. Bu kitab oxunmalıdır, əgər oxumayanlar varsa oxusunlar. Müasirləri deyirlər ki, əgər İsa Muğannanın povestləri xarici dillərə tərcümə olunsaydı, o, deməli, Çingiz Aytmatovdan daha məşhur yazıcı ola bilərdi. Və bir də, əgər tərcümə olunmuş olsaydı, o, Nobel mükafatına layiq görülə biləcək bir Azərbaycanlı yazıcısı ola bilərdi. İndi sual birincisi, niyə tərcümə olunmamışdı bu əvvəl? Məlum səbəblərdən də yəqin. İndi niyə tərcümə olunmur? İkincisi isə, məsələn, siz onun yaradıcılığını hamından yaxşı bilən bir kəs olaraq onun hansı əsərini deyək ki, Nobel mükafatına layiq bilərdiniz? Sözsüz ki, bu əsər Nobel-ə gedə bilərdi. Görə deyil, Nobel mükafatının bir yaradıcılığı və ümumiyyətlə toparlanıb gəlir. Yox, amma yenə də adətən... Belə bir şey var. Mən də çox fikirləşdim İsa müəllimi ilə bağlı. Hatta bir özümdə mənəvi borc hesab elədim ki, biz dünyaya tanıtmaq üçün İsa müəllimi çıxardaq. Deməli, maraqlı bir şey var açığı, həll yolunu tapamadım. Bu əvəri tərcümədə yox, həm bəyənmirdi, həm də bu yaratdığı bir yeni dil var. O əvəri deyir, üney deyir.
biz ün və ey sözləri dilimizdə olduğu üçün başa düşə bilirik. Bunu nəyə tərcümə eləyəsən və ingilis, rus, fransız başa düşə bilsin. Yeni bir açıqlaması ilə vermək ola bilər. Bu elmə əsər kimi. İndi məsələ nədən ibarətdir? Mən sizinlə ona görə razıyam ki, bu başqa bir tərəfində. Samuğanla, tək Samuğanla deyil. Bizim ədəbiyyatımızın, ümumiyyətlə, bax, buradan da səsləyirəm. Bu yaxınlarda cənab Mədəniyyət Nazirliyinə görüşdük. Azərbaycan ədəbiyyatımızın dünya ədəbiyyatının tanıtımı ilə bağlı ümumiyyətlə çox geridəyik. Ümumiyyətlə, həm dövlət proqramı yoxdur, həm ümumiyyətlə belə şəxslərimiz, yazarlarımızın prodüseri, meneceri yoxdur. Biz təqdim eləyə bilmirik. Bəyim Hüseyin Cavidi çıxarda bilmişik mi? Bir dənə elə nizami deyib dururuq da. Amma ondan sonra Nəsimi belə dünya fəlsəfəsinə təqdim olunsa başqa bir şey olmuş olur. Samuğanlarını qoysaq bu ağır bir... İndi tərcümə eləsək və eləsəkdir. Mənə görə dünya ədəbiyyatı bugün dünya ədəbiyyatının özü üçün də. Yəni, oxucular həmişə belə olur da. Məsələn, biz bir dünya ədəbiyyatından bir əsər oxuyuruq. Deyir ki, onun içində Azərbaycanla bağlı nəsə var. O əsər bizə başqa bir xarici müəllif yazsa da maraqlı gəlmiş olur. Və yaxud da elə şeylər var ki, yerəldi, bölgəyə aiddir. Məsələn, Səməd Vurğun böyük şairdir, amma bizim üçün lirikası möhtəşəmdir. Da, o, başqası onu başa düşə bilməyəcək, təbiəti, dili filan, dili gözəldir deyirik. Məncə, Samuğanla da Sovet dövrünə qədər yazdığı əsərlər, belə deyək, yaxşı əsərlərdir, amma belə xüsusi şey gətirəcək əsərlər deyil. Normal sadə əsərlərdir. Amma məsələn imtina elə məsələ birinci ha o dedi ki mən Seynova nifrət eləyirəm. Yazılarında da yazıb özü deyir. Bax Məşər romanı Teymur Lənk böyük şəxsiyyətdir. Hurufilik və Nəsimilik və sözsüz ki Azərbaycan, bölgə, Şirvanşahlar tarixi baxımından da, fəlsəfi baxımından da, bir də süjet hərəkətliyi baxımından dünya ədəbiyyatına çıxarılacaq, təqdim olunacaq. Lab oradakı dil mövzularını belə ixtisar eləmək olar o dediyim hissələri. Bu bax, bu kitab tərcümə olunsa, mən əmin olam ki, ərəb ölkələrində çox böyük hörmət qazana bilər. Cur-ün. Samuğanla görə cur-ün Quran sözünün özünün təqdimatında cur-ün uca səs mənasındadır. Quran deyil, cur-ün mənasında verir. Burada Nizami var. Ərəb Əmmevilər və Abbasilər dövrü var. Səlcüqlər var. Səlib yürüşləri var. Yəni çox ciddi şəkildə və Naxçıvanda başlayır hadisə. Ün səs nəzərdə tuturdu. Yəni ilahi səs. İlahi səs, uca ün mənasında. Həmişə ün deyildi o. Ki burada da cür ün və fikir versəniz həmişə ikinci hərfləri böyük hərflərdir. Məsələn, balaca bir kitabdır. Hadisələr Naxçıvanda əlincə qalasında baş verir. Amma bütün dünya proseslərini idarə eləmiş olur. Əxilər mövzusu bununla bağlı çox yaxşı bir araşdırma var. Əxilər mövzusunda Vüqar Zəfəroğlunun mən də bir ayrıca bir məqalə yazmışdım. Məsələn, əxilərlə bağlı Nizaminin özünün bizim bizə başa Sovet hökumət bizə Nizaminin nə bilim uşaq bir gözəl qız hədiyyə elədi, falan kəs kənd bağışladı bu dərəcədə. Romantik şair kimi bizə təqdim. Yox, yendirdi aşağıya. Bəlkə də onu primitivləşdirdi amma Nizami o dövrün ədəbiyyatına, regionuna ideya verən, yön verən, nə bilim fikir verən böyük şəxsiyyət oldu baxın. Yanaşması fərqlidir. Və yaxud da İsam Oğanlanın məsələn əfsanələr üzərindən daha çox yazır. Bir də onu hökmən vurğulayaq ki, İsa müəllim məsələn burada İsa Haqq Musaq dastanı var, əfsanəsi var. Onu tamamilə başqa cür yazıb ki, yəni, hətta deyirdi ki, Sovet dövründəki həmin dastanları qələmə alan müəlliflər təhrif eləyiblər. Sovet dövründə bir dənə belə bir şey başlamışdı da, orada cümləyə Misriyə görə qanarar verirdilər axı. Dastan yayıq, əfsanə yayıq, şey yayıq. Bəzi bizim o dövrü belə işbazları elə otururdu, özü yazırdı ki, dastan tapmışam. Çox olsun. Qanarar çox alsın. Bu hallar da baş verirdi. Zamanında orada deyirdi ki, o əsər dəyişdirilib. Dədə Qorqudu ilə bağlı, Koroğlu ilə bağlı məsələn, bizim indi başa düşdüyümüz Koroğlu, Qoroğlu tamamilə başqa idi və bizə təqdim olunan Dədə Qorqud dastanı Samuğanla deyir ki, Vatikandadır onun orijinalı. Bizə təqdim olunan dəyişdirilib, təhrif olunub və sujet itib. Onu mən çox adamdan eşidmişəm. Bir çox versiyada deyirlər. Sujet itib. Hətta Sovet dövründə Dədə Qorqud dastanının 13-cü boyucuya tapıldı deyə bir açıq söz qəzetində 30-cu illərdə çapda olub. Sonra qəzet tez yığışdırılıb ortadan. Belə versiyalar da vardı. Kim lazım idi ki, deyək ki, o yığışdırılsın? Yox, orada belə bir şey var. Mən İzmirdə bir beynəlxalq konferansımız oldu Dədə Qorqudun 1300 illiyi ilə bağlı. İrandan, Cənub Azərbaycandan gələn bir cənublu soydaşımız var idi. Düzdür, sonra əlaqəmiz itdi. Ona nə dedi ki,
bir çox tarix əsərlərdə deyilirdi ki, türklər köçəri tayfalar yoxdular. Hı-hı. İndi türk filmlərində zəndə bundan detallıdan istifadə edirlər, amma biraz belə şov kimi görsənir də bizə. 13-cü əsrə qədər türklər boy köç elədiklərdi, onların bir gizlin kitabı var idi, həmişə özləri ilə daşıyırdılar. Tariximiz, mədəniyyətimiz burdadır, yazırdılar, bir-birlərini ötürürdülər. Və onun mən düşündüm ki, o deyilən Dədə Qorquddur, müəyyən dəyişmə, itirilmə, yenilənmə ola bilər. Bu baxımdan həm tarixə baş vururdu, tarixdən də bir özü yozum verirdi. Yozum da verəndə tarixə müdaxilə kimi görsənirdi və bilmirdi nə ədəbiyyatdır yoxsa tarixdir. Aydındır.